Baxın qardaş, birinci bax bu kleylənir. Bu kleylənib quruyandan sonra bu kleylənir. Amma bir şey var ki, bunu istiyə verir. Birinci bunu istiyə verirsən, bunu yox. İstiyə verirsən, bu yumuşalandan sonra bunu basıb bax belə yapışdırırıq. Öz qaydasında olur çiçək ayaqqabı. Ona görə də yəni əziz iştirakçılar və tamaşaçılar, baxın görün, bax bunu qanunu yapışdırmalısan ki, bu sabah bir də qopaq fəsatı verməsin. Baxın, gördünüz, yəni bu belə bunun istiqamətində yapışacaq olacaq ayaqqabı. Yəni bu olacaq təzədən diri ayaqqabı. Olacaq çiçək kimi. Yəni olacaq təzə ayaqqabı. Baxın, gördünüz. Yəni bu belədir. Yəni buna baxa bilərsiniz. Gördünüz? Yəni bu yapışanda olacaq çiçək kimi. Baxın. Gördüyünüz kimi dostlar. Saxlaya bilərsiniz.